Tanınmış ekstrasens Nadim Alxanov şəxsi Instagram səhifəsində canlı yayım edərək verdiyi proqnozları ilə izləyicilərin diqqətini çəkib. Onu da xatırladaq ki, son günlər dünyada tüğyan edən koronavirus xəstəliyi ilə yanaşı 2-ci Qarabağ müharibəsinin qələbəsindən də xəbər vermişdi. Ekstrasensin verdiyi son proqnozu sizlərə təqdim edirik. Əziz dostlarım, sizdən bəzi xahişlərim var. Hal-hazırdakı durumda sizcə biz hara gedirik və nələr bizi gözləyir? Bu sualı sizdən cavabı mən istəyirəm. Və yaxın günlərdə mən təzə proqnozlar verəcəm. Kolumbiya, Venezuela ərazilərində büyük gərginliklər və atışma qırğınlar olacağını yəni daxilində hiss edirəm. Mən bunları demişdim, yenə təkrar edirəm. Rusiya ətrafı, Rusiya 2021-ci ildən başlayaraq 22-23-cü ilə qədər qarışacaq mintiqlər filan Lukashenko hökuməti dəyişəcək demişdim, təkrarən deyirəm. Rusiyada, Avropada demişdim ki, suların qalxacaq. Heç bir kəs, bu mənim dediyi düz çıxdığı şeyləri, heç bir kəsdən də bir çoxlar. O efirdə danışan bəzi maymaqlar var, bir şey bilməyən. Onlar niyə demirlər, o politologlar, psixologlar?